Azərbaycanda koronavirus infeksiyasına 10 yeni yoluxma faktı qeyd alınıb, 7 nəfər müalicə olaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan şəxslərdən bir nəfər vəfat edib. İndiyədək ümumilikdə 792.820 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 783.049 nəfər müalicə olaraq sağalıb, 9.714 nəfər vəfat edib. Aktiv xəstə sayı 57 nəfərdir. Ölkədə son sutka ərzində 2.508, hazırki dövrədə isə 6.911.894 test aparılıb.